Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli aktyor İsmail Köksal İngül vəfat edib. Oxu24.com CNN Türkiyə istinadən xəbər verir ki, 77 yaşlı aktyorun böyrək çatışmazlığından öldüyü bildirilib. Qeyd edək ki, o Azərbaycan tamaşaçısına daha çox Leyla və Məcnun serialından tanışdır. Allah rəhmət eləsin.